Hər vaxtınız xeyirli olsun. Kəlbəcərin keçmiş deputatı və bugünkü Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov barədə dəfələrcə video roliklər çəkmişəm və onun vicdansızlığı, yalancı olmağı və s. korrupsiyoner Azərbaycan xalqının milyonlarını, milyardlarını sağa-sola səpələməyi barədə təbii ki, mən Süleyman Süleymanlı video roliklər dəfələrcə çəkmişəm. Bugün mən sizlərə rəsmi, belə deyim də, hazırlanmış video rolik formasında Cavid Qurbanovun bu videonun sonunda izləyəcəksiniz. Azərbaycan xalqından oğurladığı rəqəmləri hansı bankda nə, necə, nətər? Hamısını efirə qoyacam. Hər biriniz izləyəcəksiniz. Öncədən deyim ki, materialı Azad Söz kanalından götürmüşəm və buyurun həmən videonu sizlərə PAS TV-də mən Süleyman Süleymanlı təqdim edirəm. Buna da ki, Azərbaycan vətəndaşı, milləti yaxud hakimiyyəti susacaqsa, artıq mənim də nə sözüm ola bilər. O, Azərbaycan dəmir yollarına rəhbər gələndən sonra burada çalışanların sayı 2 dəfə azalıb və indi təxminən 6000 nəfərə düşüb. Əvəzində təkcə 2015-2017-ci illərdə Azərbaycan dəmir yollarının bank kreditləri üzrə borcu 2,6 dəfə artıb və 2 milyard 549 milyon manata çatıb. Maliyyə hesabatlarına əsasən bu dövlət şirkətinin kredit borcu təkcə bir il ərzində 1 milyard 873 milyon 876 manatdan 2 milyard 548 milyon 765 manata qalxıb. Cavid Qurbanov 2015-ci ilin fevralında Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri təyin olunandan sonra Azərbaycan Dəmir Yolları aşağıdakı beynəlxalq və yerli təşkilatlardan kredit alıb, borclanıb. 2 sentyabr 2015-ci ildə BNP Paribas'dan 180 milyon ABŞ doları, 15 may 2015-ci ildə Credit Suisse AG'dan 73 milyon 735 min avro, 26 fevral 2016-cı ildə Keslovenskaya Obchodnaya SA'dan 82 milyon avro, 30 mart 2016-cı ildə Societe Generale'dan 99 milyon 698 min avro, 4 iyul 2017-ci ildə Kapital Bank'dan 136 milyon 579 min ABŞ doları, 18 iyul 2017-ci ildə Azərbaycan Beynəlxalq Bankından 49 milyon 500 min ABŞ doları, 24 fevral 2015-ci ildə Dəmir Bankdan 500 min ABŞ doları. Nizamnamə kapitalı 1,4 milyon manat olan Cavid Qurbanov məxsus Lor Hospital Bakıda 2013-cü ildən fəaliyyətdədir. Klinika, burun, qulaq, boğaz xəstəlikləri müalicəsi, eləcə də plastik əməliyyatların aparılması sahəsində ixtisaslaşıb. Retro Park MTK 2014-cü ildən Bakıda Ağşəhər ərazisində 11 blokdan ibarət çox mərtəbəli yaşayış kompleksi inşa edir. Azərkon ASC özü isə avtomobil yollarının tikintisi və təmiri ilə məşğuldur. Mossack Fonseca hüquq şirkətindən sızdırılmış Panama sənədlərinə görə bu ölkədə qurulmuş Azərkon Group Limited şirkətinin təsisçisi Cavid Qurbanovun atası Qəmbər Şəmşiroğlu Qurbanovdur. Sənədlərdə Qəmbər Qurbanov ünvanı kimi Bakı şəhəri Qaraqarayev küçəsi ev 2A 94 nömrəli mənzil göstərilir. Burada Cavid Qurbanov və onun ailə üzvləri qeydiyyatdadır. Həmçinin Cavid Qurbanov 19 milyon 500 min avro ödəyərək Baltec Investment şirkətinə 75% səhmləri aldığını bildirilir. Bu şirkət Topaz kimi tanıdığımız mərc qumar oyunlarını təşkil edir. Gördüyünüz kimi video roliki izlədiniz dəyərlən vətənlər və bu hələ sadəcə bir məmurun balaca bir, belə deyim, korrupsiyası vətəndaşdan, xalqdan, dövlətdən oğurladığı müəyyən rəqəmlərdir. Bunu isə hamısını birləşdirib İlham Əliyevə demək istəyirəm ki, məhz Cavid Qurbanov bu videodakı rəqəmləri səndən oğurlayıbdır. İndi əgər mənliyin, cəsarətin, cürətin və ən önəmlisi kişiliyin çatırsa, bu video rolikə cavab ver İlham Əliyev. Dəyərlən vətənlər, dəyərli azərbaycanlılar, PAS TV-də qalın. Buna çox maraqlıdır. Sağ olun.